25-ci sual sinus x plus pi bölü 3 bərabərdir 0 tənliyinin 0-2 pi aralığında intervalında yerləşən həlləri cəmini tapın deyir. Ümumiyyətlə, sinus funksiyası harda 0-a bərabər olur? 0-2 pi aralığında sadəcə deməli pk, ümumiyyətlə yəni pk aralığında. Yəni bu arqument üçün sinus funksiyası sinus pk qiymətində, yəni pk arqumentində həmişə 0-a bərabər olur. Burada k-nın yerinə istənilən tam ədəd qoymaq olar. 1, 2, -1, -3, -2, 0 və s. və ilaxır. Ancaq bizim məhdudiyyətimiz var. O da 0-2 pi aralığında olmağımız lazımdır. Yəni biz belə bir şey edəcəyik. Deyirik ki, bu sinusun daxilində yazılan x toplayaq pi bölü 3 bərabərdir pi k-ya. Buradan x-i ifadə edək. X bərabərdir pi k çıx pi böl 3. İndi k-nın yerinə qiymətlər verəcək. 1, 0, 2 və s. və ilaxır. Və diqqət edəcəyik ki, alacağımız qiymətlər 0-2 pi aralığından kənara çıxmasın. Başlayaq. K bərabərdir 0-dan. Bu o deməkdir ki, x bərabərdir pi vurulsun 0 çıx pi böl 3. Pi vur 0 0 edir. 0 çıx pi böl 3. Bu bizə lazım olan aralıqda yerləşməyəcək. Yəni bu deməli 0-2 pi intervalında yerləşmir. Ona görə də bunu götürmürük. İndi yoxlayaq k bərabərdir 1-i. O halda x bərabərdir pi vurulsun k. Yəni pi vurulsun 1 çıx pi böl 3. Pi vurulsun 1 edir pi, çıxılsın pi böl 3 bərabərdir 2 pi böl 3-ə. 2 pi böl 3 həqiqətən də 0-2 pi intervalında yerləşir. Ona görə də bunu həll olaraq götürəcəyik. Deməli, birinci qiymətimiz bizim əlverən qiymət, yəni əlverişli qiymət budur. İndi k-nın yerinə 2 yazaq. Yuxarıda yazıram yer olmadığı üçün. K bərabərdir. Deməli, 2 üçün x bərabərdir pi vurulsun 2 çıx pi böl 3 bərabərdir 2 pi çıx pi böl 3. Bu da deməli, əgər biz bunu 2 pi-ni 3-də 6 pi olaraq yazsaq, çıx pi böl 3 bərabərdir 5 pi böl 3. 5 pi böl 3 də 0-2 pi aralığında yerləşir. Deməli, bu da bizim həll olacaqdır bu tənliyin. Yəni 5 pi böl 3 tənliyin həllidir. Gəlin bir də k bərabərdir 3-ü də yoxlayaq. Burada özümüzə yer etmək üçün bu hissəni silirəm. Əgər indi biz k-nın yerinə 3 versək, onda x bərabərdir k, pi vurulsun k dedik, yəni 3 pi çıx pi böl 3. 3 pi-dən pi böl 3-ü çıxanda 2 pi-dən böyük bir qiymət verir. Ona görə də bu 0-2 pi aralığında yerləşmir. Deməli, 2 dənə həllimiz var bizim. Biri 2 pi böl 3-dür, biri də 5 pi böl 3. Bunların cəmini soruşduğu üçün toplamaq lazımdır. Deməli, 2 pi böl 3 plus 5 pi böl 3 bərabərdir. Aşağıda ortaq məxrəclər onsuz da 3-dür. Sadəcə surətləri toplayırıq. 2 pi üstə gəl 5 pi edir 7 pi. Doğru cavab olur, deməli, A bəndi. 26-cı sual. Aşağıda verilmiş cümlələrdən hansı yanlışdır? Başlayaq A bəndindən. Əgər 3 bucaqlı piramidanın təpəsindən piramidanın oturacağının tərəflərinə endirilmiş hündürlüklər bir-birinə bərabərdirsə, o halda bu piramida düzgün piramidadır. Gəlin bunu çəkərək başa düşək.
Deməli, ilk piramidanı çəkmək lazımdır. Yaxşı, bu bizim piramida. Bu təpə nöqtəsinə S deyək. Oturacaqda üçbucaq var, onun təpə nöqtələri olsun A, B və C. İndi təpə nöqtəsindən deməli üçbucağın, daha doğrusu o piramidanın oturacağının tərəflərinə hündürlüklər çəkilib. Bu misal üçün olsun bizim C tərəfindəki hündürlük, yəni nöqtə olaraq bu M nöqtəsi olsun misal üçün. SM birləşdirək bunları. Deməli, bura 90 dərəcə olması lazımdır, əgər hündürlükdürsə. Bura N nöqtəsi olsun. Yenə 90 dərəcə olması lazımdır. Və son olaraq AB tərəfinə. Deməli, misal üçün hara olsun? Tutaq ki, bu nöqtədir. Ya da gəlin biraz sağ tərəfdən götürək, çünki əgər ortada götürsəm, sonra bir-birinə qarışacaq. Bu da olsun, nə olsun? Misal üçün K nöqtəsi. Gəlin bunu biraz... K nöqtəsi. Bu da 90 dərəcədir. Yaxşı, bizə nə demişdi? Bunlar bərabərdir. Yəni SM, SN və SK bərabər olduğunu deyir. Yazaq aşağıda. Deməli, SM, SN və SK bərabərdir. Bunlar bərabər olarsa, piramida düzgün piramida olar. Düzgün piramida nə deməkdir? Onun oturacağında olan fiqurun tərəfləri bir-birinə bərabər olması deməkdir. Yəni bu ABC üçbucağı bərabər tərəfli üçbucaq olması lazımdır. Yəni AB, BC və AC bir-birinə bərabər olması lazımdır. Gəlin baxaq buradan bu nəticə çıxırmı? Bunun üçün S təpə nöqtəsindən ABC oturacağa bir hündürlük çəkək. Tutaq ki, bu O nöqtəsi olsun. Onun deməli hündürlüyün oturacağı O nöqtəsi olsun. Birləşdirək. Və bu oturacağın, daha doğrusu SO hündürlüyün oturacağı olan O nöqtəsindən M, N və K nöqtələrini birləşdirən parçalar çəkək. Bunu mən istəyirəm başqa nəyə göstərim ki, bir-birinə qarışmasın.
Yaxşı, indi əldə etdiyimiz bu üçbucaqlara fikir verin. SOM üçbucağı, SON üçbucağı və SOK üçbucağında. Ümumiyyətlə SOM üçbucağında SOM bucağı düz bucaqdır. SON üçbucağında SON bucağı düz bucaqdır və SOK üçbucağında da yenə SOK bucağı düz bucaqdır. Yəni əldə etdiyimiz bu üçbucaqlar hamısı düzbucaqlı üçbucaqdır. Əgər biz indi SMO bucağına misal üçün alfa bucağı desək, deyək ki, bura alfa bucağı olsun. Sonra SON bucağı beta, daha doğrusu SNO bucağı beta bucağı olsun. SKO bucağı isə fi bucağı olsun. İndi bu bucaqların sinuslarını götürək. Sinus. Bunu başqa rənglə yazaq ki, daha yaxşı görünsün. Sinus alfa nəyə bərabər olur? Qarşı tərəfin hipotenuza nisbəti. Qarşı tərəf alfa bucağının SO-dur. SO bölünsün hipotenuz SM-dir. Yəni SO bölünsün SM. Sinus betanı tapaq indi. Sinus beta beta bucağının qarşı tərəfi SO-dur. Yəni SO bölünsün SN olur. SO bölünsün SN. Və son olaraq sinus fi bərabərdir. Fi'nin qarşı tərəfi SO-dur. Yenə SO bölünsün SK. SO bölünsün SK. İndi fikir verin bu yazdığımız nisbətlərə. Hamısının surətindəki deməli qiymət, ədəd SO-dur. Yəni hamısı bərabərdir, surətləri bərabərdir. Məxrəclərə fikir versək, nə var? SM, SN və SK. Və biz bilirik ki, bunların hamısı bir-birinə bərabərdir, şərtə verilmişdir bu. Yəni sinus alfa, sinus beta və sinus fi bunların hamısı bir-birinə bərabərdir. Alfa, beta və fi bucaqları hamısı iti bucaq olduğuna görə bunların deməli hamısı bir-birinə bərabərdir. Yəni buradan o nəticə çıxır ki, alfa, beta və gamma yox, fi'dir. Fi bir-birinə bərabərdir. Eyni zamanda əgər biz bu düzbucaqlı üçbucaqlara fikir versək, baxın, onların hamısında SO tərəfi ümumidir. Yəni bu hamısı bunların düzbucaqlı üçbucaqdır. SO tərəfləri ümumidir və eyni zamanda şərtdə verildiyinə görə, yəni SM, SN və SK bir-birinə bərabər olduğu üçün düzbucaqlı üçbucaqda deməli SM, SN və SK bunların hipotenuzları olduğuna görə hipotenuz və bir katet əgər düzbucaqlı üçbucaqda bir-birinə bərabər olarsa, yəni iki dənə düzbucaqlı üçbucaqda hipotenuz və bir katet müvafiq olaraq digər düzbucaqlı üçbucağın hipotenuzuna və bir katetinə bərabər olanda bu iki düzbucaqlı üçbucaqlar bir-birinə bərabər olur. Bu səbəbə görə verilmiş bu üçbucaqlar, üç dənə üçbucaqların hamısı bir-birinə bərabərdir. Müvafiq olaraq onların hər bir müvafiq tərəfi bir-birinə bərabərdir. Və buradan da o nəticə çıxır ki, OM tərəfi, ON tərəfi və OK tərəfləri bir-birinə bərabərdir. Bunlar bir-birinə bərabər olanda biz artıq buradan o nəticəyə gələ bilərik ki, ABC üçbucağında, yəni bu piramidanın oturacağı olan ABC üçbucağının daxilinə biz çevrə çəkə bilərik. Yəni sadəcə o məlumatdan ki, SM, SN və SK bir-birinə bərabərdir, o nəticəyə gələ bilirik ki, bu üçbucağın, yəni piramidanın oturacağında olan üçbucağın daxilinə çevrə çəkə bilərik. Ancaq biz sadəcə yəni bərabər tərəfli üçbucağın daxilinə çəkmirik çevirən. İstənilən ixtiyari üçbucağın daxilinə çevrə çəkmək mümkündür. Yəni birinci bənddə deyilən nəticə, yəni bu SM, SN və SK-nın bərabərliyindən
piramidanın oturacağının bərabər tərəfli üçbucaq olması nəticəsi çıxmır. Buradan yəni sadəcə o nəticə çıxır ki, bu üçbucağın, bu oturacağı da olan üçbucağın daxilinə biz çevrə çəkə bilərik. Amma bu yəni düz bərabər tərəfli üçbucaq olmağa məcbur deyil. Ona görə də A bənddə verilmiş nəticə yanlışdır. A bəndi yanlış bənddir. Doğru cavab olacaq, yəni A bəndi. Qalan B, G və D-yə fikir versək, nədir B-də? Tu сам подход piramidist və rodan piramidist pudis görə də bizi daşıya bu ismaqliyə bir tamanitist oluya. Üçbucaqlı piramidanın təpəsindən piramidanın oturacağının tərəflərinə çəkilmiş hündürlüklər bir-birinə bərabərdirsə, yəni adı dediyi kimi, əgər bunlar bərabərdirsə, onda bu piramidanın yan üzlərinin oturacaqları, deməli, oturacağın yerləşdiyi müstəvi ilə hamısı bərabər bucaq əmələ gətirirlər. Biz bunu artıq isbat etmişik əslində. Çünki biz artıq bilirik ki, bu üçbucaqlar bərabərdir. Yəni SOM, SON və SOK üçbucağının bərabərliyindən onların müvafiq, uyğun bucaqlarının bərabərliyi də çıxır. Yəni alfa, beta və qamma bərabərdir və bunlar hansı bucaqlardır? Alfa bucağı SM deməli hündürlüyünün yan tərəfə çəkilmiş, yəni ASC üzünə çəkilmiş hündürlüyün müstəvi ilə əmələ gətirdiyi bucaqdır. Sonra SN deməli parçası SCB üzünə çəkilmiş hündürlüyün müstəvi ilə əmələ gətirdiyi bucaqdır və eynən onun kimi də deməli SAB tərəfinin üzünə çəkilmiş SK hündürlüyünün müstəvi ilə əmələ gətirdiyi bucaq da F-dir. Bunlar hamısı bir-birinə bərabər olduğunu, yəni alfa, beta və qammanın F-nin bir-birinə bərabər olduğunu biz göstərdik. Yəni həqiqətən də B-də verilmiş nəticə çıxır bu verilmiş məlumatdan. B doğrudur. İndi G-yə fikir verək. Tu eyni, burada da şərt eynidir. Üçbucaqlı piramidanın təpəsindən onun oturacağının tərəflərinə çəkilmiş hündürlüklər bərabərdirsə, onda bu hündürlüklər piramidanın hündürlüyü ilə, yəni SO parçası ilə bərabər bucaqlar əmələ gətirirlər. Bəli, yəni bayaq da dediyimiz kimi bu üç bucaqlar bərabər olduğu üçün uyğun bucaqlarının hamısı bir-birinə bərabərdir. Və ona görə də baxın, deməli gəlin birinci misal üçün ASC üzünə baxaq. Bu piramidanın ASC üzünə çəkilmiş hündürlük SM parçasıdır. SM parçasının bu piramidanın hündürlüyü ilə, yəni SO ilə əmələ gətirdiyi bucaq budur. Bu bucaqdır. Ondan sonra gəlin indi baxaq SCB üzünə. SCB üzündə çəkilmiş hündürlük SN-dir. SN piramidanın hündürlüyü ilə, yəni SO ilə əmələ gətirdiyi bucaq NSO bucağıdır. Yəni buradır. Mən əslində bunu tam olaraq ölçüləri düz götürməmişəm. Amma bunlar hamısı bir-birinə bərabər olacaq. Və eynən onun kimi də ASB üzünə çəkilmiş hündürlük SK-nın piramidanın hündürlüyü SO ilə əmələ gətirdiyi bucaq da budur. KSO bucağıdır. Bunların hamısı bir-birinə bərabərdir. Çünki bayaq da qeyd etdiyimiz kimi bu əmələ gələn düz bucaqlı üç bucaqlar hamısı bir-birinə bərabərdir. Ona görə də onların uyğun bucaqları da hamısı bir-birinə bərabər olur. Yəni G-də doğrudur. Qaldı D bəndi. Yenə düz üç bucaqlı piramidanın təpəsindən piramidanın oturacağının tərəflərinə çəkilmiş hündürlüklər bərabərdir. Bərabərdirsə, onda bu hündürlüklərin proyeksiyaları piramidanın oturacağı ilə əmələ gətirdiyi, yəni proyeksiyaları yenə bir-birinə bərabərdir. Proyeksiyalar hansılardır? Deməli, MO-dur. Artıq göstərmişəm burada bərabərliklərini. MO, ON və OK. Bunların hamısı bir-birinə bərabərdir. Yenə eyni səbəbə görə. Ona görə D bəndi də doğrudur. Sadəcə və sadəcə A bəndində verilmiş nəticə yanlışdır. Ona görə də A bəndini seçirik. 27-ci sual. OX, Y koordinat müstəvisində 2 çevrilmə verilib. Biri S
ox simmetriyasıdır. O, y oxuna nəzərən və h, o, k homotetiyası mərkəzi koordinat başlanğıcında və əmsalı k bərabərdir -3-dür. M nöqtəsinin koordinatlarını tapın. Əgər deməli Sn bərabərdir HO -3m-ə və N nöqtəsinin koordinatı 3 -7-dirsə, biz M nöqtəsinin koordinatlarını tapmalıyıq. Bilmədiyimiz üçün yazaq M nöqtəsinin koordinatları x və y olsun. Bizdən deməli bu x və y soruşur. Bizdə nə var? Sn, yəni ümumiyyətlə əvvəlcə yazaq Sn bərabərdir S, N'in yerinə N'in koordinatlarını yazaq. N'in koordinatları budur. 3 -7. S nə idi? S o y oxuna nəzərən simmetriya çevrilməsi idi. O y oxuna nəzərən simmetriyada x koordinatı işarəni dəyişir, y isə olduğu kimi qalır. Deməli biz 3-ün yerinə, yəni x koordinatı 3-dür. 3-ün yerinə biz -3 yazacağıq. Y isə olduğu kimi saxlayırıq. Yəni -7 bərabərdir. Deməli Sn demişdi ki bizə HO -3m-ə bərabərdir. Yazaq HO -3m. İndi isə gəlin baxaq bu nədir? HO -3m. M-in yerinə biz xy yazaq hələ ki. Deməli bərabərdir. Gəlin bunu ayrı yazaq, qatışdırmayaq bir-birinə. Ayrıca yazıram. Deməli HO -3m bərabərdir. HO -3m-in yerinə koordinatlarını yazaq x və y. Deməli nə etmək lazımdır? Homotetiyada əmsala vurmaq lazım koordinatları. Yəni -3-ə vururuq. Olacaq -3x və -3y. Buradan o mənaya gəlirik ki, bu -3 və -7. -3, -7 baxın buna bərabər olması lazımdır. Buradan çıxır o nəticə. Çünki Sn biz dedik ki -3, -7-dir. Deməli homotetiya ilə də əmsalı -3 olan homotetiya M nöqtəsini -3-ə vururuq. Yəni onun koordinatlarını olur -3x ilə -3y. Və bunlar bərabərdirlər verilmiş şərtə görə. Ona görə də biz indi buradan -3x -3-ə bərabər olması lazımdır. -3y isə -7-yə bərabər olması lazımdır. Yazaq -3x bərabərdir -3-ə. Buradan yəni yazaq yanında da bunun deməli -3y bərabərdir -7-yə. Buradan x bərabərdir -3 böl -3-ə edir 1. Y bərabərdir -7 böl -3. Bu mənfilər gedir, qalır 7 böl 3. Deməli M nöqtəsinin koordinatları olacaq 1 və 3-də 7. Cavablara baxaq. A bəndidir.